Salam, hoş gördük sizleri, əziz oxucular. Mən Ucarı, Mərkəzləşdirilmiş Kitabxana Sistemi, 38 aylı, Məniş Balı, Keç Kitabxanasının kitabxanatçısı, Ağaççı və Aysu. Azərbaycan Milli Qəhrəman Fəxri adının təsis edildiyi gün. Azərbaycanın Milli Qəhrəmanı adı, Azərbaycan Respublikasının müstəqillik və tərəqqisi naminə, xalq qarşısında müstəsnə xidmətlərə və rəşadətə görə verilir. Azərbaycanın Milli Qəhrəmanı adı, Azərbaycan Respublikasının Prezidenti tərəfindən, onun öz təşəbbüsü ilə və ya irəli sürülmüş vəsadətlərə əsasən verilir. Azərbaycanın Milli Qəhrəmanı adı eyni şəxsə bir dəfə verilir. Azərbaycanın Milli Qəhrəmanı adının müəyyən olunması haqqında Azərbaycan Respublikasının 25 mart 1992-ci il 331-12 nömrəli qanunu ilə müəyyən olunmuşdur.